Bugün ölkəmizin həyatında çox əlamətlər bir gündür. Bugün dünya şöhrətli, müğənni, görkəmli musiqi xadimi Rəşid Behbudovun abidəsinin açılışına biz toplaşmışıq. Bu münasibətlə sizi və bütün Azərbaycan xalqını ürəkdən təbrik edirəm. Rəşid Behbudov öz həyatını musiqiyə həsr etmişdir. Onun təkrar olunmaz səsi bizim milli sərvətimizdir. Rəşid Behbudov öz doğma xalqına, millətinə çox bağlı bir insan idi. O, Azərbaycanı həm Sovet İttifaqı çərçivəsində, eyni zamanda dünyada təbliğ edirdi. Onun ifa etdiyi mahnılar Sovet məkanında çox populyar idi. Deyə bilərəm ki, o, Sovet İttifaqında ən populyar ifaçılardan biri idi. Eyni zamanda o, bir çox xarici ölkələrdə qastrollarda olmuşdur və o qastrollarda həm Azərbaycan mahnılarını, eyni zamanda xarici dillərdə mahnılar ifa edirdi və Azərbaycanı təbliğ edirdi. Bir çox ölkələrdə Azərbaycanı Rəşid Behbudova görə tanıyırdılar. O vaxt Azərbaycan müstəqil dövlət deyildi. Biz Sovet İttifaqının tərkib hissəsi idik. Ancaq Rəşid Behbudov kimi istedadlı insanlar Azərbaycanı dünyada təmsil edirdi və göstərirdilər ki, bizim xalqımız nə qədər istedadlı xalqdır. Rəşid müəllim hər tərəfli istedadlı bir insan idi. Gözəl aktyor idi, onun ifa etdiyi rollar bizim qızıl fondumuzdadır. Onun ifa etdiyi rollar və oynadığı rollara, o filmlərə dəfələrlə baxmaq olar və o filmlər əbədi yaşayacaqdır. İlk növbədə o filmlərdə səslənən musiqiyə görə və onun oynadığı rollara görə. Rəşid Behbudov ölkəmiz üçün, xalqımız üçün çox işlər görüb. Biz həmişə onu yadda saxlayırıq. Həmişə televiziyada onun mahnıları səslənəndə bir də görürük ki, nə qədər bu insan istedadlı və gözəl insan idi. İnsan kimi də Rəşid müəllim çox xeyrxah, səmimi bir insan idi. Mən onu uşaqlıqdan tanıyırdım, çünki mənim atam Heydər Əliyevlə onu çox səmimi dostluq əlaqələri bağlayırdı. O bizim evimizdə dəfələrlə olmuşdur və mən o görüşlərin bəzilərində olmuşam, görmüşəm, özüm şəxsən müşahidə aparmışam və görürdüm ki, bu çox sadə, səmimi, xeyrxah bir insan idi. Və Heydər Əliyev, Rəşid müəllimlə bir də demək istəyirəm ki, çox möhkəm dostluq əlaqələri bağlayırdı. Rəşid Behbudov Sovet İttifaqında çox böyük qiymətə layiq görülmüşdür. O, Sovet İttifaqının ən ali mükafatı olan Sosialist Əmək Qəhrəmanı adına layiq görülmüşdür. Bu, həm onun fəaliyyətinə verilən qiymət idi. Eyni zamanda bu, bütün Azərbaycan mədəniyyətinə verilən qiymət idi. O, gənc yaşlarında Sovet İttifaqının xalq artisti adına layiq görülmüşdür. O vaxt bu adı qazanmaq doğrudan da onu göstərirdi ki, Rəşid müəllim təkrar olunmaz mədəniyyət xadimidir. Təbii ki, Azərbaycan Respublikasının xalq artisti idi. Eyni zamanda Rəşid müəllimin çox fəal ictimai fəaliyyəti var idi. O, həm Azərbaycan Ali Sovetinin, Sovet İttifaqı Ali Sovetinin deputatı idi və deputat kimi çox böyük işlər görürdü. Çünki o, həm Azərbaycanda, həm Sovet məkanında həddindən artıq populyar bir insan idi. Sovet İttifaqında onu tanımayan insan tapılmazdır. Və onun ifa etdiyi mahnılar Sovet İttifaqının bütün güşələrində səslənirdi
digər dillərə tərcümə edilirdi. Rəşid müəllim qeyd etdiyim kimi müxtəlif dillərdə gözəl mahnılar ifa edirdi. Ancaq ən gözəl mahnılar Azərbaycan mahnıları idi. Bizim xalq mahnılarımız və Azərbaycan bəstəkarlarının mahnıları ki, onun kimi bu mahnıları heç kim ondan əvvəl və ondan sonra ifa edə bilməyib və yəqin ki, bilməyəcək. Çünki Rəşid müəllimin nəinki təkrar olunmaz səsi var idi. Eyni zamanda ifaçılıq qabiliyyəti, onun şəxsi keyfiyyətləri, şəxsiyyəti, bax, bu unikal bir ifaçılıq istedadını bizə bəxş edib. Biz fəxr edirik ki, bizim xalqımızın nümayəndəsi dünya şöhrətli musiqi xadimidir. Azərbaycan xalqı fəxr edə bilər ki, dünyaya Rəşid Behbudov kimi böyük insanı bəxş edib. Əfsuslar olsun ki, Rəşid müəllim müstəqil Azərbaycanda yaşamayıb, 89-cu ildə həyatdan getdi, müstəqil Azərbaycanı görmədi, çox görmək istərdi, çünki öz xalqına, millətinə bağlı olan, milli ruhu yüksək olan insanların hamısı istərdilər ki, müstəqil dövlətdə yaşasınlar, istərdilər ki, öz müstəqil dövlətini təbliğ eləsinlər. Azərbaycanda Rəşid müəllimin adı əbədiləşdirilib, onun adını daşıyan Dövlət Mahnı Teatrı fəaliyyət göstərir. Musiqi məktəbi onun adını daşıyır. Bax, bu küçə Rəşid Behbudovun adını daşıyır. Xəzər dəniz gəmiçiliyinin ən müasir gəmilərindən birinə onun adı verilmişdir. Keçən il Rəşid Behbudovun 100 illik yubileyi ilə əlaqədar tədbirlər planı tərtib edilmişdir, müvafiq sərəncam mənim tərəfimdən imzalanmışdır və bugün Rəşid Behbudovun abidəsi ucaldılır. Bu gözəl hadisə münasibəti ilə Rəşid müəllimin ailə üzvlərini, yaxınlarını, dostlarını, bütün Azərbaycan xalqını bir daha təbrik etmək istəyirəm. Rəşid müəllim həmişə bizim ürəyimizdə yaşayacaqdır. Sağ olun.